uşaqlar. Bizim məktəb kollektivinin bugün şən şad günlərindən biridir. Məktəbimizin direktorunun böyük oğlunun böyük toy məclisidir. Hamımız sevinə-sevinə bu məclisə gəlmişik. Və bugün ilk növbədə Malik müəllimi və bəyimizin anasını Səkinə xanımı təbrik edirəm. Kollektiv adından, kollektivin üzvlərinin adından həmin gənclərə Ramit bəyə və Mixək xanıma xoşbəxtlik arzulayıram. Onlara oğul uşaq arzulayıram və onların şad xəbərlərini, sevincli xəbərlərini eşitmək arzulayıram. Bugün bir dost kimi, Malik müəllimin dostu kimi uzun müddət kollektivdə iş yoldaşı kimi bütün kollektiv adından bu gənclər təbrik edirəm. Yoldaşlardan kimsiz nəsə demək istəyirsə, Aydın müəllim bizdən uzun müddət işləyib, indi də Xırdalan şəhər 7 saylı məktəbində zavuşdu və bizim adımızı uca eləyənlərdəndir, bizim fəxri yerlərimizdən biridir. Mən ona da söyləyəcəm. Kollektiv deyəndə mən özüm gəldim, çünki mən hələ də özümü bu kollektivdən sayıram. Mən bu kollektivdə işə başlamışam, ilk adımlarımı bu kollektivdə atmışam. Bu kollektivin müəllimlərindən, öz müəllimlərindən öyrənmişəm. Mən arzularımı bildirsəm, gələk sabaha qədər bildirəm. Qısa şəkildə demək istəyirəm ki, Allah mübarək eləsə, Malik müəllimə, Səkinə xanıma göz aydınlığı verirəm. Allah xoşbəxt eləsin.